Aziz izleyiciler, biz ilk, yani nəqliyyat qapısından daxil olduq qalarınızı. Bak, gördüğünüz bu büyük, möhtəşəm bina, yani həqiqətən də vaxtına, zamanasına göre güzel inşa olunmuş bir binadır. Bu bina ne için ve kimler için nəzərdə tutulmuştu? İndi onun hakkında size məlumat vereceğim. İşğalçı Çar Rusiyası o dövrlərdə bu ərazini işğal edəndə, onu da nəzərinizə çatdırım ki, Zaqatala qalasının 11 hektar yarım bir ərazidə yerləşmişdi və əlbəttə ki, bu ərazidə çoxlu sayda əskərlər qulluq edirdi. Bunların əsasən bax burada, yəni qala ərazisində 2000-dən artıq əskər olurdu. Yox, əgər ətrafdan o öz azadlığını tələb edən üsyancılar bu qalaya hücum çəkdikdə, əlbəttə ki, digər qüvvələrlə bu qala gücləndirilirdi. Bu tikili əsasən burada qulluq edən zabitlər üçün nəzərdə tutulmuş bir bina idi. Yəni onlar öz ailələri ilə bax bu binada yaşayardılar. Yəni əlbəttə ki, qalanın içərisində və o vaxtı hətta belə adi yaşayış binası inşa olanda diqqət yetirin divarların qalınlığına. Onlar necə mükəmməl bir qala inşa etmişlər. Bu qala qapısı sırf nəqliyyat üçün nəzərdə tutulmuşdu. Bax, bu nəqliyyat qapısından bura daşınmış, hətta vaxtında istifadə olunmuş toplardan danışım. Zamanımıza hələ ki gözümə dəyən bu iki top gəlib çatmışdı. Mən bayaq qeyd etdim ki, ağac qala ləğv edilib, yerində böyük belə qala tikiləndə, hətta o qala inşa olunan vaxtı onun divarları, bax bu, bunun kimi topların hücumuna davam gətirilərək de, yəni əgər belə toplardan bu qalaya hücum olardısa, bu qala divarları, bax bu topların hücumunun qarşısını ala bilərdi. Yəni olsaydı da dağıntı çox az olardı.